Ermənistan və Türkiyə nümayəndələri arasında aparılan danışıqlarda əldə olunan razılaşmaların həyata keçirilməsinə ümid edirik. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan oktyobrun 3-cüsündə parlamentin iclasında deyib. O bildirib ki, bu razılaşma üçüncü ölkə vətəndaşları və diplomatik pasportlara malik şəxslər üçün sərhədlərin açılmasına aiddir. Sərhəd infrastrukturu ilə bağlı mühüm işlər görülüb. Biz Marqara keçid məntəqəsini yenidən təchiz etmişik və artıq belə proseslərə hazırlıqdayı Paşinyan əlavə edib.